Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bugün sizə 5 iyul 2024-cü ilin astroloji proqnozlarını söyləyəcəm. İlk öncə cümləniz mübarək olsun, düşərli olsun, uğurlu olsun. Etdiyiniz dualar, ibadətlər Allah tərəfindən qəbul olunsun inşallah. Və bir də imanınızı həmişə qorumağa çalışın. Son zamanlar, xüsusən də bu Ərəbistanda baş verən həcc ziyarət zamanı çoxlu insanlar həlak oldu, ateistlər çox aktivləşib, ümumiyyətlə dindən, imandan, Qurandan xəbər olmayanlar dinin əleyhinə, ilahidən gələn bu təqvalı yolun əleyhinə danışanlar çoxdur. Əlindən bir şey gəlmir, o işləyənlərə mane olan insanlar kimi deyir, Quranda yazılıb ki, nə bilim, Kəbədə olanlar imanda olar, təhlükələrdən uzaqlaşırlar, bəs bu niyə belə oldu? Heç anlamırlar ki, bu Kəbədə olun, başqa yerlərdə də olur. Ümumiyyətlə, hər bir yerdə belə bir hal ola bilər. Onun dərinliyinə, onun batini qatlarına varmayan insanlar lağa qoyur. Onlara qoşulmayın və içinizdə o şübhə yaradan insanları rədd edin. Allah var, bizi bir yaradan var, şuur verib hər halda bunu ibadət eləsəz, eləməsəz də içinizdə o iman ışığını qoymayın sönməyə. Cümləniz bir daha mübarək olsun. Bugün yaxşı gündür, gözəl gündür, toparlanma günüdür, əsəbləri qorumaq günüdür. İnsanlarla sevgi dolu danışmaq günüdür. Zaten cümədə, cümə günlərində belə olur, amma hər gün belə eləmək lazımdır. Bugün xüsusilə planetar quruluş, elmi cəhətdən desə, insanlarda gözəl ünsiyyət, o necə ki, o Novruzda bayramlaşma olur, o Qədir gecələrində, Ramazanda insanlar bir-birinə baş çəkir. Bugün elə bir gün, çərşənbə axşamları kimi bir gün kimi təsəvvür edin, onda günün mənfəətini görəcəksiniz. Doğrudan da belə sakit, daha çox sakit, mülayim, ortalığı bulaşdırmamağa, bulandırmamağa, qaynamağa, qoymamağa çalışmaq lazımdır. Astrologiyanın mahiyyəti, köməyi, dərsi ondan ibarətdir ki, bunu öncədən insanlara deyir və insanlar özü günün nəbzini formalaşdırırlar, hadisələri gözəlləşdirirlər. Hamı bir-birinə sevgi ilə yanaşsa, hamı bir-birinə təbəssümlə cavab versə, əlbəttə ki, günün özü İstər-istəməz gözəl olacaq. Və görək, ayrı-ayrı bürçlər üzrə fərdi proqnozlar necədir, onu da dinləyək. Qoç bürcü. Adi günlərdən birini yaşayacaqsınız. Hansısa qeyri-adi yenilik və ya uğursuzluq gözləməyin. Amma belə bir təqvimdə hər şeydən əvvəl istirahətinizi təmin etməlisiniz. Uzaq yola çıxmaq dərəcəsində yox, amma uzaq yola çıxsaz yorularsınız. Amma olduğunuz yerdə istirahətinizi təmin edin. Buğa bürcü. Hansısa uğursuzluq haqqında düşünməyin. Çünki iştirakçısı olduğunuz bütün situasiyalar xeyrinizə işləyəcək. Görün nə gözəl informasiyadır. Bütün situasiyalar, yəni olaylar, hadisələr, baş verənlər xeyrinizə olacaq. Səmərəli görüşlər, maliyyə uğurları da bunun üzərindədir. Əkizlər bürcü. Hər şeydən əvvəl ünsiyyət qurduğunuz şəxslərin etibarını yoxlayın. Çünki ətrafınızda sizi aldadanlar artıb. Ciddi məbləğdə gəliriniz gözlənilməsə də gün boyu büdcəniz də boş qalmayacaq. Xərçəng bürcü. Sakit bir gün yaşayacaqsınız. Ara sıra fikir və düşüncələrinizdə təlatümlər baş qaldırsa da bunu kənardan heç kim bilməyəcək. Səhv və günahlarınız varsa etiraf etməyi bacarın. Burada bir qəbahət bir iş yoxdur. Xüsusən də indi hakim bürcüsünüz, deməli, böyüklük sizdədir. Şir bürcü. Saat 13-ə qədər, yəni günorta saat 1-ə qədər əsəblərinizi cilovlaya bilsəniz, hər hansı bir narahatçılığınız olmayacaq. Ulduzlar təcrübəli insanların məsləhətlərindən yararlanmağı tövsiyə edir. Bugün imkan daxilində uzaq səfərləri təxirə salın. Çünki olduğunuz yerdə işləriniz daha çoxdur. Qız bürcü. Əsas diqqətinizi maliyyə problemlərinin həllinə yönəldin. Çünki indi himayədarınız olan Merkurinin təsir gücünün artdığı bir vaxtda bunu bacarmasanız, qarşıda sizi uzun müddətli kasıblıq gözləyə bilər. Ona görə də yəni, Merkuri sizə qənaətçil olmağı tövsiyə eləyir. Tərəzi bürcü. Səhətinizi qoruya bilsəniz, gün boyu heç bir çətinliklə rastlaşmayacaqsınız. Səhət də deyəndə daha çox enerjini qorumaqdan gedir söhbət. Yaxud da mənim kimi girişdə də dedim, bu yay qripi yayılıb, özünüzü ondan qoruyun.
Ailə sevgi münasibətlərindəki soyuqluğu aradan qaldırın. Təzə əyin baş almaq üçün də çox uğurlu vaxtdır. Əqrəb bürcü. Gün ərzində bütün diqqətinizi pulla bağlı məsələlərə yönəldin. Əgər reallığa uyğun addım atsanız, səmərəli nəticəni mütləq görəcəksiniz. Uzaqda yaşayan qohumlarınızla əlaqələri dərinləşdirin. Belə səfərə gedə bilməsənizdə heç olmasa telefon var, indi əlaqə saxlayın. O bağı bərpa eləmək lazımdır. O enerji xəttini bərpa eləmək lazımdır. Oxatan bürcü. Bəxtinizdə təzadlı bir gün durub. Hadisələrin gedişatı gah müsbət, gah da mənfi müstəvidə cərəyan edə bilər. Odur ki, ayıq sayıqlığınızı artırmalı, prosesləri dərindən analiz etməli və məqamındaca addım atmalısınız. Dərhal, belə deyək ki, öz fikrinizi, mövqeyinizi, münasibətinizi bildirməlisiniz. Əşi, yola vermək günü deyil bugün, qısaca desək. Oğlaq bürcü. Ümumən çox qarışıq gündür, amma qarışıq hadisələr, yəni o qədər həm müsbət var, həm mənfi var, amma bütün hallarda biz öncədən ona görə deyirik ki, özünüzü cilovlayasınız. Günün üzərinizə düşən başlıca vəzifəsi özünüzü cilovlamaqdan ibarətdir. Hansısa məsələdə tərəddüdünüz varsa, mütləq etibar etdiyiniz şəxslərin məsləhətlərindən, tövsiyələrindən yararlanın. İndi etibar etdiyiniz adamlar həm də gərək güvəndiyiniz, daha doğrusu təcrübəli adamlar olan. Hissli başda da ağlın olmamasını unutmamalısınız. Su tökən bürcü. Yalnız saat 12-14 aralığı, yəni 12-2 aralığı gərginliyi ola bilər. Yəni nahar ərəfəsi deyək, həmin vaxt maksimum ehtiyatlı olun. Həm davranışda işləyirsinizsə, iş yerində, qonşu ilə münasibətdə, hətta nəqliyyatda, ictimai nəqliyyatda gedirsinizsə, orada belə ən azı bizim proqnozu xatırlayıb deyin ki, 12-2 arası demişdi, sakit durun. Qalan günün qalan zamanlarında isə demək olar ki, hər şey ürəyinizə olacaq. Hətta perspektivli iş təklifləri alacağınız da qaçılmazdır. Sizə bu dəqiqə o daha çox lazımdır. Balıqlar bürcü. İlk öncə bildirək ki, hazırda ciddi bir seçim qarşısındasınız. Ona görə də tərəddüdləriniz çoxdur. Buna baxmayaraq özünüzü ələ almalı, cəsarət göstərib seçiminizi etməlisiniz. Çətinlik çəksəniz, məsləhətləşmək də olar. Ya bizlə canlı yayım olarsa, nəsə bir çətinliyiniz olsa, məsləhətləşə bilərsiniz, yaxud da güvəndiyiniz ətrafdakılarla hər hansı bir məsələni çözə bilərsiniz. Məndən də bu qədər. Diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ eləməyi, canlı yayımlarımızı izləməyi, aylıq, illik proqnozlarımıza baxmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.